Salam dəyərli izləyicilər, hər birinizi kanalımızda xoş gördük. Bu gün sizlərə 5-ci sinif riyaziyyat dərsliyindən səhifə 86-87-də yerləşən onluq kəsrlərin çıxılması mövzusunu izah etmək istəyirəm. Burada kəsr hissədə rəqəmlərin sayı eyni olan onluq kəsrlərin çıxılması üzərində işləyəcək. Mövzüyə keçməzdən öncə onu da nəzərinizə çatdırmaq istərdim ki, bundan sonra da kanalımda mütəmadi şəkildə 5-ci sinifin yerdə qalan bütün mövzularını çəkib izah edəcəm. Yeni video dərslərimdə sizlərin də istəklərini nəzərə alaraq bütün çalışmaların bütün variantlarını tam ətraflı şəkildə izah edib göstərəcəm. Sizlər də bu cür video dərslərin davamının tez-tez gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Vizləri izləməyə davam edin, mən isə keçim mövzunun izahına. Onluq kəsrlərin çıxılması zamanı kəsr hissədə rəqəmlərin sayı eyni olan hala baxaq. Məsələn, 1.35 - 0.48. 1 tam 35-i necə modelləşdirə bilərik? 1 tam 35 ədədinə uyğun 200lük kvadrat götürürük. Bir dənəsini bütövlükdə rəngləyirik, çünki bu 1 tamı ifadə edir. Digərinin isə 35 dənə xanasını rəngləyirik. Və alınan kəsir artıq 1.35-in modelləşdirilmiş formasıdır. Bundan 0.48-i çıxmaq üçün ikinci kvadratdakı 35 dənəsini, birinci kvadratdan isə 13 dənəsini sildik. Görürsüz, qırmızı dairə ilə göstəriblər. 48 düzəldimi? 35-ini burdan sildik, 13-ünü də burdan sildik. 0.48-i silmiş olduq. Bəs görəsən, siləndə yerdə hansı hissəsi qaldı? Çıxanda hansı hissəsi qaldı? 10, 20, 30, 40, 50, 60, 70, 80, 87, 0.87. Həmçinin toplama əməlinə analoji qayda ilə onluq kəsrlər üzərində çıxma əməlini də yerinə yetirə bilərik. Yadınızdadırsa, onluq kəsrləri toplayarkən deyirdik ki, ə tam hissə tam hissənin altında qeyd olunur, vergül vergülün altında qeyd olunur. Kəsr hissə isə kəsr hissənin altında qeyd olunur. Məsələn, 1.35 tam tamı 1-dir, vergül, onda bir mərtəbəsi 3, yüzdə bir mərtəbəsi 5. Çıxmalıyəm 0.48-i. Tam hissəsi 0-dır, vergül, onda bir mərtəbəsi 8, yüzdə bir ə, onda bir mərtəbəsi 4, yüzdə bir mərtəbəsi 8. 5-dən 8-in çıxmaq olmaz, getdik qonşuya. 15-dən 8-in çıxanda 7. 2-dən 4-ü çıxmaq olmaz, getdik qonşuya. 12-dən 4-ün çıxanda 8. Burda 0 qaldı. 0-dan da 0-in çıxanda 0. 0.87. Yəni gördüyünüz kimi vergüllü, vergülün tam hissəni, tamın kəsr hissəni, kəsr hissənin altında yazsaq toplama qaydasına analoji olaraq çıxmanı da yerinə yetirə bilərik. Sadəcə adi alt-alta çıxırıq. İndi baxaq. Kəsr hissədə rəqəmlərin sayı müxtəlif olanda nə edə bilərik? Kəsr hissədə rəqəmlərin sayı müxtəlifdirsə, çatışmayan yerlərə sıfırlar yazaraq kəsr hissələrinin sayını bərabərləşdiririk və sonra yenə alt-alta yazıb çıxırıq. Məsələn, nümunəyə baxaq. 11,4 - 7,121. Burada vergüldən sonra 1 rəqəm var, burada isə 3 rəqəm var satışmayan yerə 2 dənə 0 yazdım, burada da 3 rəqəm oldu, burada da 3 rəqəm oldu. 66-a yazdım, çıxdım. İndi gəlin bu öyrəndiklərimizə çalışma həlləri üzərində tətbiq edək və ümid edirəm ki, o şəkildə daha yaxşı başa düşəcəksiniz. Mən də çalışacağam ki, bu mövzu ilə bağlı daha çox asan üsullar sizə göstərim. Keçək birinci çalışmamıza. Birinci çalışmada nömrə 1 Ə fərqi tapın. 22,7 - 14,9. Diqqət eləsəniz, vergül-vergülün, kəsr-kəsrin, tam hissəsilə tam hissənin altında qeyd olunub. 7-dən 9-u çıxmaq olmaz, getdik qonşuya. 17-dən 9-unu çıxanda 8 qaldı. 1-dən 4 çıxmaq olmaz, getdik yenə qonşuya. 11-dən 4-ü çıxanda 7 qaldı. Vergül də vergülün altında yazıram. Birdən də birini çıxanda 0. 7 tam 0.8. Sonra 26 tam 0.2 - 18 tam 0.7. 2-dən 7 çıxmaq olmur. 12-dən 7-sini çıxanda 5. 5-dən 8 çıxmaq olmur. 15-dən 8-i çıxanda 7. Burda bir qaldı, birdən birini də çıxanda 0 sıfır, o sıfırda yazılmır. Vergül də düz vergülün altında qeyd olunur. Sonra üçüncüsinə baxaq. 4 tam 143 - 3 tam 64. 3-dən 4 çıxmaq olmaz, getdik qonşuya. 13-dən 4-ü çıxanda 9. 3-dən 6-sını çıxmaq olmaz, getdik qonşuya. 13-dən 6-sını çıxanda 7. 3-dən 3-ü çıxanda 0. Vircül də vircülün altında qeyd olunur. 0,79. Bu birinci lərdə əvvəldə sıfır yazmağın mənası yoxdur, çünki artıq tam hissə var. Amma burada tam hissə yoxdur deyən o sıfırı mütləq yazmalıyıq. Tam hissəsi yoxdusa sıfır yazılır, tam hissə varsa tamın əvvəlində sıfırın mənası yoxdur. İndi keçək digərlərinə. 52,23 52,23 - 48 tam %75 52 tam %23 - 48 tam %75 3-dən 5-i çıxmaq olmur, 10-dan 5-i çıxanda 8 1-dən 7 çıxmaq olmur, 11-dən 7-sini çıxanda 4 1-dən 8 çıxmaq olmur. E, getdik qonşuya 11, 11-dən 8-i çıxanda 3. Artıq vergül də vergülün altını endirəndə 3 tam olur. Burda 4-dən 4-ü çıxanda 0 yazmağın mənası yoxdur. İstəsəniz yaza da bilərsiniz. Onsuz da sonradan atacaqsınız o 0-ı. 65 tam %11 - 37 tam %45. Virgül və virgülün altında qeyd elədik. 1-dən 5 çıxmaq olmaz getdim qonşuya 11-dən 5-in çıxanda 6, 0-dan 4 çıxmaq olmur, getdik qonşuya 10-dan 4-ün çıxanda 6. 5-dən 7 çıxma, 4-dən 7 çıxmaq olmur. 17-yə getdik qonşuya 14-dən 7-sini çıxanda 7. Virgül də virgülün altında qeyd olundu. Burda deməli 5 tam qaldı, 3-ün də çıxanda 2. 27 tam 100%-də 66. davam eləyək 23,16 23,16 - 15,9 Diqqət eləsəniz, burada çatışmayan mövqe var. Həmin mövqeyə 0 yazdıq. Vergüldən sonrakı saylar bərabərləşdi. 6-dan 0-ın çıxanda 6, 1-dən 9 çıxmaq olmur. 11. 11-dən 9-un çıxanda 2 qaldı vergül vergülün altında qeyd elədik. 2-dən 5 çıxmaq olmaz. 12-dən 5-i çıxanda 7. 0-dan 1-dən də 1 çıxanda 0 yazmağın mənası yoxdur. Artıq tam hissəsi var. İndi keçək digərinə. 82 tam - 56 tam %75 Digətiləsin 82 natural ədəddir. Özündən sonra vergül qoyub 2 dənə sıfır yazıram ki, burdakı rəqəmlərin vergüldən sonrakı rəqəmləri sayı bərabərləşsin. 0-dan 5 çıxmaq olmur, getdik qonşuya. Qonşuda da yoxdur, keçdik digər qonşuya. Qonşu 10 verdi. Bu özündə 9-u saxlayıb 10-u bizə ötürür. 10-dan 5-i çıxanda 5 qalır. 9-dan 7-sini çıxanda 2 qalır. 1-dən 6 çıxmaq olmur, getdik qonşuya. 11-dən 6-sını çıxanda 5 8-dən 1 getmişdi 7, 7-dən də 5-in çıxanda 2. Virgül də virgülün altından qeyd olundu. Yəni yadınızda qalsın ki, onluq kəsrdə vergüldən sonra istənilən sayda sıfır artırmaq olar onluq kəsrin sonuna. Əgər ə, adi natural ədəd verilibsə, yenə natural ədədin sonuna vergül qoyub istənilən sayda sıfırı artırıb onluq kəsrə bənzədə bilərsiz. Ə, sonra keçək digərinə. 64.5 - 56.48. Çatışmayan mövqeyə bir dənə 0 yazıram və çıxmanı yerinə yetirirəm. 0-dan 8 çıxmaq olmur, getdik qonşuya. 10-dan 8-in çıxanda 2, 4-dən 4-ün çıxanda 0, vergül vergülün altına indi. 4-dən 6 çıxmaq olmur, 14-dən 6-sın çıxanda 8. 5-dən də 5-i çıxanda 0. 8,2. Sonra yazaq. 10 tam 10,1 - 9,97. Yenə çatışmayan mövqeyə bir dənə 0 yazıram. Rəqəmlərin sayı bərabərləşir. Və çıxaq. 0-dan 7 çıxmaq olmur. Getdik qonşuya. 10-dan 7-ni çıxanda 3 kaldı. Burada 0'dır. 0'dan 9 çıkmak olmur. Geçtiği konuşu. Konuşu da yoktu. Geçtiği olursa konuşu. 10 ee, verdi. 9 sakladı. 10 ötürdü. 10 ile 9 önü çıkanda 1 kaldı. 9'dan da 9'un çıkanda 0 kalır. 0 tam %13. Sonra davam edirik, digərinə baxaq. 26 - 25.5. 26 natural ədəddir, özündən sonra vergül qoyub bir dənə sıfır artıra bilərəm, onluq kəsrə bənzədi. 0-dan 5-i çıxmaq olmaz, getdik qonşuya. 10-dan 5-i çıxanda 5. 5-dən 5-i çıxanda 0, 2-dən 2-ni çıxanda 0. 0.5. Sonra 17 - 7,4 17 natural ədəddir. Özündən sonra bir vergül qoyub bir dənə sıfır əlavə elədim və çatışmayan mövqelər doldu. Onluq kəsrə bənzədi. 0-dan 4 çıxmaq olmaz. Getdik qonşuya. 10-dan 4 çıxanda 6, vergül vergülün altına yazdıq. 6 qaldı. 16-dan da 7-sini çıxanda 9 tam. ə sonra davam eləyək 82,9 - 6,77. Yenə çatışmayan yerə bir dənə 0 yazdım və çıxma əməlini yerinə yetirirəm. 0-dan 7 çıxmaq olmaz, getdik qonşuya, 10-dan 7 çıxanda 3 qaldı. 8-dən 7-sini çıxanda 1 qaldı, vergül vergülün altına yazdıq. 12-dən 6-sını çıxanda 6, 8-dən də 1 getdi, -7, 7 qaldı. Daha sonra gəcək 76,1 - 8,32. Çıxarkən yenə çatışmayan mövqeyə bir dənə sıfır yazdım. 0-dan 2 çıxmaq olmur, 10-dan 2 çıxanda 8, 0-dan 3 çıxmaq olmur, 10-dan 3 çıxanda 7, 5-dən 8 çıxmaq olmur, 15-dən 8-in çıxanda 7. Burda da qaldı 6. 67,78 Sonra davamına baxaq. 58 tam - 9 tam 100%-də 9. 58 natural ədəd də özündən sonra vergül qoyub 2-dən 0 əlavə eləyə bilərəm. Buna bənzədi. 0-dan 9 çıxmaq olmur. Yətdiyi qonşuya, qonşuda da yoxdur ki, istəyib birisə qonşuya 10-dan 9-u çıxanda 1, 9-dan 0-ı çıxanda 9. 7-dən 9-u çıxmaq olmur. 17-dən 9-u çıxanda 8. Burada da qaldı 40. 48 tam 91. Ən sonundusunu da yazaq. 31 tam 0.2 - 0 tam 99. Yene çıxma məlumuzə yerinə yetirək. Çaxmayan yerə bir dənə 0 yazdım. 10-dan 9-u çıxanda 1. 11-dən 9-u çıxanda 2.

5-dən 3-ü çıxdım 2, vergül yazdım, 0-dan da 0-ı çıxdım 0,2. Sonra 1,7 - 0,8. Alt-alta yazıram. 1,7 - 0,8. İstəsəniz siz bu çıxma əməlini kənarda da göstərə bilərsiniz. Elə bu şəkildə yazmağım zaman daha məsləhətdir ki, müəllimin səlis uğunusu görsün. 8.7-8 çıxmaq üçün 1-ə getdim qonşuya. 17-dən 8-i çıxanda 9, vergül yazdım. 0-dan da 0 çıxanda 0. 0.9. Daha sonra 11.1 - 3.4 11,1 - 3,4. Diqqət eləsəniz, mən yazarkən vergülü, vergülün, tamı, tamın, e, kəsr hissənsə, kəsr hissənin altında yazıram. Birdən 4 çıxmaq olmur, getdik qonşuya. 11-dən 4-ü çıxanda 7. 0-dan 3 çıxmaq olmur, getdik qonşuya. 10-dan 3-ünü çıxanda yenə 7. 7 qaldı. 1-in yerində də 0-ya qaldı, heç onu da yazmağa ehtiyac yoxdur. Oldu 7,7. Hətta belə də yaza bilərsiniz. O qabaqdakı 0 ons da tutulacaqsız, onun mənası olmayacaq. Sonra keçək 3 tam 1.41 3 tam 1.41 - 2 tam 0.75. İndi kənarda yazaq 3 tam 1.41 - 2 tam 0.75. 1-dən 5 çıxmaq olmaz, 11-dən 5-i çıxanda 6. 3-dən 7 çıxmaq olmaz, 10-dan 7-sini çıxanda 6. vergüllü yazdım. 2-dən 2-ni çıxanda 0. 0,66

Soncu sıfırın mənası yoxdur. Davam eləyək. 4,8% - 3,75% = 4,8% - 3,75%. 8-dən 5-i çıxanda 3, 0-dan 7-ni çıxmaq olmaz, getdik qonşuya. Qonşu bizə 10 verdi. 10-dan 7-ni çıxanda 3 qaldı virgülü qeyd elədim. Burada 3 üç qalır. 3-dən 3-ü çıxanda 0. 0.33. Davam eləyək. 0.56 - 0.4. Yazıram 0.56 - 0. Tamı tamın altına yazdım. Kəsrlərin də kəsrlərin altına yazıram. Sadəcə burada 2 dənə rəqəm var. Burada vergüldən sonra bir rəqəm var. Taçımın yerə 106 atıb sonra çıxıram. 6-dan 0-ın çıxanda 6, 5-dan 4-ün çıxanda 1, vergül, 0-dan da 0-ın çıxanda 0. Bunu da qeyd elədik. Sonra 16,2 - 4,26 4 tam görürsüz tam tamın altından yazdım. 26. Çatışmayan yerə bir dənə sıfır atıram və çıxıram. 0-dan 6-sını çıxmaq olmaz, getdik qonşuya. 10-dan 6-sını çıxanda 4. 1-dən x-i çıxmaq olmaz, getdik qonşuya. 11-dən x-i çıxanda 9. 5-dən 4-ü çıxanda 1, 1. 11 tam 94%. 11 tam 94 aldı. Sonuncuya baxaq. 0,8 - 0,36. 0,8-i yazdım, çıxıram 0, 136. Çaşmayan yerə bir 0 yazdıq. 0-dan 6-sını çıxmaq olmaz, getdik qonşuya, 10-dan 6-sını çıxanda 4 qaldı. 8-dən biri gedibsə 7-si qalıb, 7-dən 3-ün çıxanda 4 qalır, 0-dan da 0-un çıxanda 0 qalır. 0,44. İndi isə keçək üçüncü çalışmamıza, nömrə 3. A bəndi. Onluq kəsrlərlə yazın və fərqi tapın. Birincisi. Yüzdə 17 - yüzdə mində, daha doğrusu 145. Tamı yoxdur, yazıram 0, tam. Yüzdə məxrəc 100 yüz olduğuna görə vergüldən sonra 2 dənə ədəd yaza bilərəm. Oradan elə sürətdəki ədədləri yaz çıxaq. Yenə tamı yoxdur. 0 tam, mindədirsə vergüldən sonra 3 rəqəm yazılır. Orada elə sürətdəki rəqəmlərin özü tam yerləşir. Yüzdə %45. mində 45. İndi alt-altaya yazaq çıxaq. 0,17-dən çıxmalıyam 0, mində 145-i. Çatışmayan yerə bir sıfır atdım və çıxaq. 0-dan 5-i çıxmaq olmaz. Getdim qonşuya. 10-dan 5-i çıxanda 5 qaldı. 7-dən 1-i getmişdi 6, 6-dan da 4-ün çıxanda 2 qaldı, 1-dən 1-i çıxanda 0, vergül, 0-dan da 0-ı çıxanda 0. 0 tam mində 20 0 tam mində 25 qaldı. Bu birincisi idi. İndi ikincisinə baxaq. 10.6 - 100-də 43 Davam eləyək. 0.6-nı 0.6 kimi göstərirəm. Bunu da 0.43 kimi göstərirəm. İndi çıxma əməlini yerinə yetirək. 0.6-dan çıxıram 0.43-ü. Çatışmayan yerə bir dənə sıfır yazmalıyam. 0-dan 3 çıxmaq olmaz, getdik qonşuya. 10-dan 3 çıxanda 7 qaldı. Burda biri gedib 5-i qalmışdı. 5-dən 4-ü çıxanda 1

0 tam onda 7 kimi yazıram. Çıxaq. Yüzde 3'ü 0 tam yüzde üç kimi yazıram. Çıxaq. Yüzde on dördü 0 tam. 100 olduğuna göre vergilen sonra 2 yer var. 14'ün el özü tam doldurur. Ama burada 3 tam doldurmur diye kabağına bir tane 0 yazdık. Bunu artık e, nece yazacağımızı keçmiş. Ona göre bir başa izah elədim. İndi ardıcıl birinci bu ikisini çıxaq. Bərabərdir. 0,7 - 0,03. Çaxmayən yerə 1 0 yazdım. 10-dan 3-ü çıxanda 7, 6-dan 0-ı çıxanda 6, 0-dan da 0-ı çıxanda 0. 0,167. Bu 0,167-dən də bu ədədi çıxmalıyəm. 0,14-ü. 7-dən 4-ü çıxanda 3 qalır, 6-dan 1-i çıxanda 5 qalır, 0-dan da 0-ı çıxanda 0. Tam. Ümumi cavabımız 0.53 ədədi oldu. İndi isə keçəcəyik 3-cü çalışmanın B variantına. B variantında adi kəsri məxrəci 10 və ya 100 olan ekvivalent, yəni bərabər kəsrlərlə əvəz etməklə onluq kəsrlər şəklində yazın və fərqini tapın. İndi yeni məxrəci 10-a, 100-ə, 1000-ə gətirəcək B variantı. B variantının birincisi 5/4 çə - 1/2. Bunları onluq kəsrə gətirmək üçün, çevirmək üçün mütləq məxrəci ya 10 olmalıdır, ya 100 olmalıdır, ya 1000 olmalıdır və s. 5-ə ən yaxın 10-dur. 5-i 2-yə vursam 10-a çevrilər. Gəlin onda surəti və məxrəci 2-yə vuraq bərabər kəsrlərin xassəsindən istifadə edirəm. 2-ni bəs nəyə vursam məxrəc ona çevrilər? 5-ə vursam. Onda surəti də 5-ə vurdum. Bərabərdir. Oldu 1-ci 10.8, 2-ci isə 10.5. 10.8-i 0.8 kimi göstərdim, çıx 0.5. 0.8-dən 0.5-i çıxanda bizə verəcək 0.3 İndi isə keçək ikincisinə. İkincisində 25də 12 - 50də 11. 1-ci kəsrin məxrəci 25-dir. Fikirləşirəm ki, ki 25-i nəyə vursam məxrəc 100-ə çevrilə? 4-də onda kəsrin həm məxrəcini, həm surətini 4-ə vururam. Təkcə məxrəcin 4-ə vurmaq olmaz, hər ikisi vurulmalıdır ki, bərabər kəsrlərin xassəsi ödənsin. İkinci kəsrin məxrəci 50-dir. Fikirləşirəm ki, 50-ni nəyə vursam məxrəc 100-ə çevrilər? 2-yə. 50-ni vurdum 2-yə. Məxrəci vurdumsa, surət də vurulmalıdır ki, bərabər kəsrlərin xassəsi pozulmasın. Bərabərdir. 100-də

İndi isə keçək üçüncüsinə. 5/3 - 20/9. 20/9. 1-ci kəsrin məxrəci 5-dir. 5-i 2-yə vursam məxrəc 10-a çevrilər. 100-ə də çevirə bilərik. İkinci kəsrin məxrəci 20 idi. 20-ni 5-ə vursam 100-ə çevrilir. Onda 9-u da 5-ə vurdum. 1-ci kəsr oldu 10.6, 2-ci kəsr oldu 100-də 45. 0.6 kimi göstərirəm 1-ci kəsri, 2-ci kəsri isə 0.45 kimi yazıram. 0.6-dan çıxıram 0.45-i. Çatışmayan yerə bir 0 yazdım və çıxdım. 0-dan 5 çıxmaq olmur. Qonşuya getdim, 10 verdi. 10-dan 5-i çıxanda 5 qalır. E, Burda 5 qaldı. 5-dən də 4-ü çıxanda 1. Vergi ,0 tam. Oldu 0-dan 100-də 15. Elə 4-üncüsünü də yazım buradan. 50-də 27 - 25də 13. 1-ci kəsrin surət və məxrəcini 2-yə vururam, məxrəci 100-ə çevirilsin deyə. 50 vurraq 2, 27 vurraq 2. Çıx - 2-ci kəsrin məxrəcini 4-ə vururam, 100-ə çevirilsin, onda surətini də 4-ə vurdum. Bərabərdir. Oldu 100-də 1-ci kəsir 54 - 2-ci kəsir 100-də 40, 12, 52.

İndi isə keçək 4-cü çalışmamıza, nömrə 4. Elvin misalları həll edərkən vergül işarəsini qoymağı unutmuşdur. Hər bir misalda vergülün yerini müəyyən edin. Gəlin vergül işarəsinin yerini təyin edək. 0,07 + 35 = 3 tam 0,57 alınır. Misallar hələ dəcəm burada vergül işarələrinin e, vergül işarələrini qoymaq unutduq. Gəlin görək vergül necə olar. Bunun tamı 3 tamdır. Onda burada vergül belə olar, burada isə belə olar. Alt-alta yazıp toplasaq, həqiqətən də 3.75-i verəcək bizə. Sonra hətta gəy yoxlayaq da onu. 0.07 + 3.5 Çatışmayan yeri bir sıfır yazdım. 7, 5, 3 tam onda 5 gördünüz. Düz alındı. İkincisinde 315 Üstüne 908 Bize 12 tam yüzde %23 verip Tamı 12 tamdı. Demeli 3 dokuzu 9'u 12 tam verir. Virgül buradadır. Alt alta yazak yokluyak onları. 3,15 + 9,08 görə həqiqətən doğru ədəd verirmi? 5 ilə 8 toplayanda 13, 1 yadda. 1 ilə 0-ı toplayanda 1, üstünə də 1 gələndə 2, vergüllü qeyd elədik. 3 ilə də 9-u toplayanda 12 tam. 12,23 kəsri alındı. Həqiqətən də doğru oldu. Sonra keçək digərlərinə. 137 - 0 tam tam deyil. 3dü bu. Hələ ki vergülü yoxdur. Bərabərdir 13 tam 131. Tam hissəsi 13-dür. Fikirləşirəm ki, 13 tam almaq üçün 13 tamdan elə 0 tamı çıxaram. Virgül burda olar. Gəlin yoxlayaq görək düzgün məalardır. 13 tam onda 7 çıxaq 0 tam 39 çatışmayan yere bir 0 yazsaq 0'dan 9'u çıxmaq olmur ondan 9'un çıxanda 1 6'dan 3'ünü çıxanda 3, 3 3'dan 0'ın çıxanda 3 1 hakikaten de doğru alındı 4'üncüsüne baxaq 45 çıxaq ə 0.85 bərabərdir 3.65 belə bir ədəd verilib bizə. Fikirləşirik. Bu ədədlərdən 3 tamı necə ala bilərəm? 4 tamdan 0 tamı çıxarmaqla ala bilərəm. Gəlin yazaq görək doğru olnurmu? 0.85-i çıxaq. Çatxım yerə 1 sıfır atdım. Çıxarkən 10-dan 5-in çıxanda 5 4-dən 8 çıxmaq olmaz. 14-dən 8-i çıxanda 6, vergül də vergül altında qeyd elədim. 3 qaldı, 3-dən də 0-ı çıxanda 3. Həqiqətən də bu şəkildə doğru oldu. Biraliliklə yadından çıxan vergülləri özümüz təxmin etdik, sonra da yoxlayıb dəqiqləşdirdik. İndi isə keçək 5-ci çalışmamıza, nömrə 5. Fərqi tapın. 3 - 1,75. Yazıram = 3 - 1,75. Natural ədədin sonuna vergül qoyub istənilən sayda sıfır yazmaq olar. Bizə də 2 dənə sıfır yazmaq lazımdır ki, buna bərabərləşsin. Çıxıram. 0-dan 5 çıxmaq olmaz, getdik qonşuya. Qonşuda da yoxdur, keçdik digər qonşuya. Qarşı bizə 10 verdi, 9-unu saxlayıb 10-nu bizə ötürdü. 10-dan 5-ini çıxanda 5. 9-dan 7-sini çıxanda 2. Burda da 3 idi, biri gedəndən sonra bir ikisi qalıb, 2-dən də 1-i çıxanda 1. 1 tam 125. 1 tam 125. Sonra baxaq. 4 tam - 2 tam 97. Yenə 4 tamı yazıram çıxaq 2 tam 97. 4 natural ədəddə özündən sonra vergül qoyub istənilən sayda sıfır yaza bilərik. 0-dan 7 çıxmaq olmaz, getdik qonşuya. 10-dan 7-ni çıxanda 2, 9-dan 9-nu çıxanda 0, vergülü qeyd elədim. 3-dən də 2-ni çıxanda 1. 1 tam 102. Sonra 15 - 11 tam 102. 15 - 11 tam 100%-də 50. 15-i qeyd elədim, çıxıram 11 tam 100%-də 50-sini. 15 natural ədədi özündən sonra 2 dənə sıfır yazdım, vergül qoyub. 0-dan 0 çıxanda 0. 10-dan 5-i çıxanda 5, 4-dən 1-ni çıxanda 3. Burda da 0 tam qalır. 3 tam 0.5. Bu sonuncu sıfır da mənasızdır, heç bunu yazmaya da bilərsiz, yazı da bilərsiz, yazmayacaq. Yazmayanda daha maraqlı olur, daha düzgün yazmış olursunuz. Yazsaz da problem deyil, yəni. Sonra keçək digərinə. 81 tam 161 - 68 tam 0.8. 81,61 - 68,8. Çatışmayan yerə bir dənə 0 qeyd elədik. Mütləq şəkildə vergülü vergülün altından, tamı tamın, kəsri kəsrin altından yazın. Çatışmayan yerə 0 ata bilərsiniz sonra. 1-dən 0-ı çıxanda 1, 6-dan 8 çıxmaq olmaz. 16-dan 8-in çıxanda 8 qalır. Sonra burada 0 qaldı. 0-dan 8 çıxmaq olmaz. 10-dan 8-in çıxanda 2 7-dən də 6-nı çıxanda 1, vergül də vergülün altına düşür. O 12 tam %81. Davam eləyək. 13 tam 0.9 - 6 tam 0.815 = 13,9 yazdım. Çıxaq tamı tamın altından, vergül vergülün altında yazıram. 1000-də 815. Çatışmayan yerləri 2 dənə sıfır atdım və çıxıram. 0-dan 5 çıxmaq olmur, getdik qonşuya. 10-dan 5-i çıxanda 5 qaldı. 9-dan 1-ni çıxanda 8 qaldı. 8-dən 8-i çıxanda 0 qaldı. Vergül vergülün altında qeyd elədim. 13-dən də 6-sını çıxanda 7 qaldı. 7 tam 1000-də 85. Sonra davam eləyək. 12 - 4 tam 1000-də 812. Alt alta yazıram. 12-nin özü tam ədəddir. Vergül yazıb istənilən sayda sıfır yaza bilərik. Altından 4 tamı yazdım. 1000-də 812. Çatışmayan yerə 3 dənə sıfır əlavə elədim. Sıfırdan 2 çıxmaq olmur, getdik qonşuya. 10-dan 2-ni çıxanda 8, 9-dan 1-ni çıxanda 8. 9-dan 8-i çıxanda 1. 11-dən də 7-sini çıxanda, daha doğrusu 11-dən də 4-ünü çıxanda 7. 7 tam 1188 alındı. Davam edək. 48 - 16.81. 48 - 16.81. 48 natural ədəd dösdən sonra vergül qoyub 2-dən 0 yazdım. Vergül qoyub sonra 0 yaza bilərsiz. Əgər vergül qoymayıb 0 yazanda artıq ədədin qiyməti dəyişir. Birdən 8-dən 0-dan 1 çıxmaq olmadı, getdik qonşuya. Qonşu bizə 10 verdi. Ondan 1-i çıxanda 9 qaldı. 9-dan 8-i çıxanda 1 qaldı. Virgül qeydilədi. 7-dən 6-sını çıxanda 1 qalır. 4-dən 1-i də çıxanda 3 qalır. 31,19. Sonra 50 - 28,8. 50-nin özü natural ədəddir. 28,8-in çıxmaq üçün vergül qoyub 10 əlavə elədim. 0-dan 8 çıxmaq olmaz, getdik qonşuya. 10-dan 8-in çıxanda 2 qaldı. 9-dan 8-in çıxanda 1 qaldı. 4-dən də 2-nin çıxanda 2 qaldı. Vergül də düz vergülün altına düşür. 21,2 İndi isə keçək 6-cı məsələmizə, nömrə 6. Annası Leyman üçün 1 tam %25 manata kitab, 8 tam %75 manata çanta, Seymur üçün isə 3 tam %55 manata top, 4 tam %75 manata köynək aldı. Kimə xərclənən pul daha çoxdur? Öncə Leymanı tapaq. Leyman üçün 1 tam %25 manata kitab, üstə gələk e, 8,75 manata da çanta alınmışdı. Cəmini tapıram. 1,25 + 8,75. 5 ilə 5-i topladım 10, 0 bir yadda. 2 ilə 7-ni topladım 9, bir də yadda 10, 0 bir yadda. Virgüllü qoydum. 8 ilə 1 9, bir də yadda 10. Bu 10 manat deməkdir. 0 manat pul xərclərim. Soncu sıfırların mənası yoxdur. İndi Seymuru tapaq. Seymur üçün 3 Üç dam yüzdə 55 manata top aldı, 4 dam yüzdə 75 manata da köynək aldı. Cəmləyək görək bu oğlana nə qədər pul xərclənib. 4 dam yüzdə 75-i toplayaq. 5-nə 5-i toplayanda 10, 0 bir yadda. 5-nə 7-ni toplayanda 12, 1 də yadda, 13, 1 yadda, vergülü qoydum. 3-nə 4-7, 1 də yadda, 8. 8 tam 10.3. 30 da yaza bilər, 10.3-ü yaza bilər. Bu sonca sıfırın 10 da mənası yoxdur, manat. Bu da səmura xərclənən pul. Bizdən nə soruşulur? Kimə xərclənən pul daha çox idi, nə qədər? Kimə xərclənən pul daha çoxdur? Baxanda görürük ki, Lemanə daha çox xərclənib və nə qədər çox xərcləndiyini tapmaq üçün də 10-dan çıxıram 8.3-ü. 10-dan da 8.3-ü çıxanda onun sonuna vergül qoyub 0 əlavə elədim. Getdik qonşuya. 10-dan 3-ü çıxanda 7 qaldı. Burada da 9 qalmışdı. 9-dan da 8-i çıxanda 1 1.7 manat və yaxud 1.70 1 manat 70 qəpik də deyə bilərik buna. Ləmana 1.7 man daha çox pul xərcləndi. Pul xərclənib Bu 1.70 qəpik demək. İstəsəz o şəkildə də yaza bilərsiz. İndi isə keçək 7-ci çalışmamıza, nömrə 7. Kamil suyun dərinliyinə baş vurma üzrə yarışların məşqində birinci cəhddə 1.25 metr, ikinci cəhddə isə birinciyə nisbətən 0.75 metr daha dərinin endi çamil ikinci cəhddə neçə metr dərinə n-i tapmaq üçün ikinci cəhddə neçə metr dərinliyə n-i onları toplamalıyıq birinci cəhddə 1.25 Bir metr ikinci cəhddə

5 ilə 5-i topləndə 10, 0 bir yadda. 2 ilə 7-ni topləndə 9, 1 də yadda, 10, 0 bir yadda. 1 ilə 0-ı topləndə 1, 1 də yadda 2. 2 metr. İkinci cəhddə 2 metr dərinliyə enmiş olub. İndi keçək 8-ci sualışmamıza. Yüzdə birləri olan onluq kəsrlər üzərində elə məsələ qurun ki, çıxma əməli ilə həll edilsin. Məsələn, belə bir e, məsələ qura bilərik nömrə 8-də. Elvin Elvinin 9.85 manat pulu var idi. o pulunun 1 tam %24 manatına dəftər aldı. Onun neçə manat pulu qaldı? siz daha fərqli məsələlərdə qura bilərsiniz. Həll etmək üçün nə etməliyik? çıxma əməlini yerinə yetirməliyik. 9,85-dən çıxmalıyam 1,24-ünü. Alt-alta yazıram. 9,85 - 1,24. 5-dən 4-ü çıxanda 1 qaldı. 8-dən 2-ni çıxanda 6 qaldı. 9-dan da 1-ni çıxanda 8 qaldı. 8.61 manatı qalmışlar. İndi isə keçək 9-cu çalışmamıza. Uzun müddətli tapşırıq yazılıb. Şəkildə bir hissəsi göstərilmiş qəbzə görə alıcı neçə manat ödəməlidir? Ailə üzvlərinizdən kassa qəbzlərini evə gətirməyi xahiş edin. Bu qəbzləri araşdırın və hesablamalar aparın. Qəbzdə hansı məlumatlar yer alır? İndi hazırda mağaza qəbzlərimiz yoxdur. Biz sadəcə bu qəbzin üzərində işləyəcək. Nömrə 9. Mağazanın adı Bolluqdur. Nə vaxt alış-veriş olunub? 12-ci -si, ikinci ay 2020-ci ildə. 2020-ci ilin fevralın 12-də. Tarix hansı ta saat hansı saatda? Saati göstərir 18:45-də. Qəbzin nömrəsi 110 üstü. Yəni e, bu qəbzi əsasən Bolluq adlı mağazadan e, 2020-ci ilin 12 fevral tarixində saat 18:45-də e, alış-veriş olunub və qəbzin nömrəsi də 113-dür. Nə alınıb? 30 yumurta alınıb. 2.5 kq yağ alınıb, 0.75 kq pendir alınıb, 4 kq mal alınmış və hər birinin qiyməti də burada qeyd olunub. Şəkildə bir hissəsinə görə alıcı neçə manat ödəməlidir? Alıcının neçə manat ödəməli olduğunu tapmaq üçün bu ədədləri cəmləməlik. 4 tam 150 + 37 tam 75 + 4,50% + 6,40% = İndi gəlin cəmləyək. 22 götürək cəmləyək. Əvvəlcə bular. 4,50% + 37, tam, diqqət eləsəz 37, 75%i bu şəkildə yazdım. 0-nı 5-i toplayanda 5, 5-nı 7-ni toplayanda 12, 1 yadda. 11, bir də yadda 12 bir yadda, 3-lə də bir 4. Aldığım bu qiymətlə də bu qiyməti topluyuram ardıcıl. 2-ci götürüb topluyuram. 4 tam 150. 5 7 6 4. Aldığım bu qiymətin üzərinə ən sonuncu qiyməti gələcək. 5 7 ilə 4 11 bir yadda, 12 13 bir yadda, 5. Deməli, alıcı nə qədər pul ödəməli? Bərabərdir 53 tam 100%-15 manat pul ödəməlidir. Qəbizdəsə hansı məlumatların yer aldığını dedik. 2020-ci ilin 12 fevral tarixində saat 18:45-də Bolluq adlı mağazadan yumurta, yağ, pendir, alma alınıb. Və qiymətləri də bu şəkildədir. Cəmi isə 53,15 manat pul ödənməlidir. Bəleliliklə bu dərsimizin də sonuna çatdıq. Sonda izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Bundan sonra da bu şəkildə tam izahlı video dərslərin davamının gəlməyini istəyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənərək mənə dəstək olmağı unutmayın. Fikir və təkliflərinizi şərhlər bölməsi ilə mənə çatdıra bilərsiniz. Hər hansı bir məsələ ilə bağlı, hər hansı bir misalla bağlı daha maraqlı həll variantınız varsa, oradan yazıb bizlərə çatdıra bilərsiniz. Əgər bəyənsəm ə e, sabitləyəcəm digər abunəçilər də görsün gələn dərslərdə görüşmək ümidilə